Tinara. Allah xoşbaxt eləsin mala səni. Nətərdir vəziyyət? Yaxşı gedir. Ürəyim gedir. Hələ bir nə olubdu ki? Nə yaptınız ki, nə yuxu görəsiniz siz ki? Hələ bir deyirsən, hələ ki. Yaxşı gedir. Yaxşı olsun. Necə tanış oldunuz? Ümumiyyətlə maraqlıdır. Necə ürəyin tutdu? Məsələn, Çinarə çox emosionaldır, ürəyi təmizdir. Məsələn, Çinarə kimi insanı tanımaqdan ötürü gərək ünsiyyətli olasan o adamla. Ünsiyyətli olmadan adam tanımaz belə bir insanı. Yəni, gərək tanıyasan, danışasan, ünsiyyətli olasan. Hədə kənardan görüb fikir bildirmək, məncə Çinarə çox olmaz. Nətər oldu? Xüsusən də yumor hissini mən sevirəm. Elektrik, bu Minyəçevir, su elektrik stansiyası. İşləyir mikrofonu, işləyir. Deməli, Çinarə xanım mən harca bir ildən artıqdır izləyirdim. Instagramda. Ancaq Instagramda. Sən onu izləyirdin. Bəli, bəli. Qarşıma çıxmışdı, yəni Instagramda. Maraq gəldi, bu izlədim. Nəyi diqqətini çəkdi? Ən birinci nəyə gördü? Fəxli olduğunu, yəni belə, yəni insan olaraq, yəni o hərəkətlərini, duruşunu, oturuşunu, danışığına nəzər yetirirdim. Yəni hər bir şey. Hətta apardığı bir toy məclisində də iştirak eləmişdim orada. Mən kənardan saçlı durub baxırdım, seyredim. Bəli. Ki, o, yəni yenə də insanlıqda yəni bir baxım görürüm, yəni görməliyəm, kənarda mən görməliyəm. Və gözlədim, məqamı gözlədim və bir günlərim həddən də bir şey vardı. Direktinə yəni, yazdı. Direktə, bəli, amma necə yazdım? Yəni, sağ olsun, Instagram. İnstagramı da eləyəmə qədər xeyir. Səhifəsini heç vaxt, səhifəsini səhifət eləmişdim. Direktim açıqdı, kim istəyir? Bəli, yaza bilər. Bizim direktim yaza bilər. Hələ ki yazıblar ki bayramı mübarək. Ay sağ ol. Hələ bayramı mübarək yazılıb. Ay hələ heç nə yoxdur. Bu qızda ancaq kartda da atarlar. Hə. Aha. Çinara bir video paylaşdı story-də. Mən də götürdüm ora bir şərh yazdım. Şərh yazanda nə yazmışdı? Saxlamışam. Orada biraz bir söz belə Fəlsəfə bir söz yazmışsın. Nə yazmışsın sən canım? Nə olar, göstər də saxlamışsın. Tapacaq, var bunun. O tutmayıb, nə yazmışsan? Bunu da gəlis, gəl bunu, deyib görüm, görüm, nə yazmışsın. Mən də diqqətini cəlb eləyib. Deyib görüm, nə yazıb görüm. Maraqlıdır. Bir tanışlıq hekayəsi. Ruslan bəy özü də həkimdir, plastik cərrah. Ha? Plastik cərrah. Biləm ki, bir şey paylaşacağım, bir həkimdən də başqa bir mən deyə çıxacaq. Mənə çıxacaq pulum var ya, evin hardadır gəlirəm. Ona görə paylaşmaq. 12 rəqəmli şifrə. Buna bax. Kart nömrəsi. Kartı. Ver oxuyum da mən. İmini qoy. Ora qay. Ha, o səsi. Xanım, sən birdən xanım hər nə bil orada. Bu WhatsApp yazmadı. Yo yo yo, Instagramda. Instagram. Screen eləyir. Screen eləyir də saxlayır. Xanım hər zaman çöldə şahzadə olmalıdır. Bu mənim fikrimdir. Bu şəkil çox xoşuma gəldi. Mükəmməl bir şəkil. Məncə də. Qadın insanın kölgəsi kimidir. Qovalarsan qaçar. Qaçarsınız. Hə? Düz oxuyuram. Qaçarsınız qovalar. İnanmazsınız bu sözü əlində yenə gələ başa düşməyəm. Əslində fəlsəfə düşür. Yox, yox, mən qadın insan kölgəsi kimidir. Qovalayarsan, qaçar. Qaçarsınız. Yəni o qızıl ortanı tapmaq lazımdır da. Nə qədər üstünə çox gitsən. O sənə gələcək, o sənə gələcək. Necə qaçırsan? Ooo, burada bir minus var, sən tutmamışsan o sözü. Bəlkə üzgün qaytarasan. Yəni ki, sən get, qadın dalınca gələcək də kölgəndir. Qaçarsan dal... Qaçarsan qovalayar nə deməkdir? O deməkdir ki, yəni qadının üstünə çox getdikcə, qadın artıq qaçmaq istəyəcək. Yəni bəyənməsən, mən gedəcəm, bu dalımca yalvara-yalvara gələcək. Qoy bu qaçmalarını sənə verin də. Məsələn, bunu birinci gərək mənim direktimə göndərəm. Mən gəlmə soruşam burada. Yox, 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 yox. Baxım, hələ qaytarmağa layiq. Onların bəli çınarın cavabı maraqlıdır. Bir dən göstərək. Onu qaytarma. Yox, onu qaytarsan, ağırsız olarsan. O üzrə adam qaytarma. Yox, yox. Dedim, mən birinci baxdım, dedim... Yox, birinci, yox, bu sonra yazılandı. Birinci yazdığım əsas o hansı ki var. Da o hanı? Yox, onu yaz. Xanım hər zaman çöldə şahsədə olmalı. Birinci bunu yazmışdım. Çünki onu videoya şərh olaraq yazmışdım. Çünki orada elə bir video paylaşmışdı ki, o videoya uyğun yazmışdım. Mən də düşündüm ki... Yəni, amma sonradan ki, artıq şey gəldi sözlər. Mən də yazdım, məncə də, təşəkkürlər. Yəni, o fəlsəfə sözlər vardı, yəni, gəldi bir sözlər var ki... Siz də gördünüz ki, dırı Ruslan. Mən də yəqin reklam istəyirəm, yazdım, mən də yazdım, görüm nə olur ki. Yox, gəlin, bu nə söz məsələyə gəldiniz, bir-birimizi gördünüz.
Görüş. Görüş. Biri de kim yazdıysa bulup çirkin. Poz elimi sor elim. Həmin gün görüşmədi. Yox, həmin gün görüşmədi. Yox, o axşam bir de. Hə, neçə vaxt danışdı? İki gün, 2-3 gün keçdi belə. Ondan sonra. Sor, amma sən aldatdın mı ki, mən həkim kimi reklam eləmək istəyirəm özümü? Yox, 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 yox. Yox, yox. Yox, yox, dedi ki, bəs mən sənə tam fərqli, ciddi yanaşıram və səninlə söhbətim var. Mədum gün görüm söhbət nədir? Getdi, elə tanış olduq, Ağşəhərdə belə oturduq, kofe içdi. Və orada mənə dedi ki, mən səninlə bax keçirmək istəmirəm, mənim indi o yaşım deyil, sən də ailə qurmalısın. 40 yaşım var. 40 nədir? 40 eləmə, 40 bir eləmə. Zəhləm gedir Ağşəhər. Qara şəhər olub Ağşəhərdən. Mən qara şəhər deyirəm. Sənin vaxtında qara idi, indi ağırıb. Yox, sənin vaxtında. İndi ağırıb. Ona görə qəbul eləyə bilir. Mənə görə yenə qara doğru. Oradan bir incikliyim var. Haa, bilirlər. Bu söz xüsusi bir insana aydı ünvanlanmışdı. Bəli, bəli. Gözü çatdı. Elə çatdı. Bayram günü xoşsuz. Bayram günü qapımızı pusanlar. Heç kimizin qapını pusmasın. Yaxşı sözlər danışın. Bayram günü. O gəlsinlər mənə qulaq asınlar. Çox gözəl sözlər söyləyir mənə. Getdiniz, görüşdünüz, oturdunuz, söhbət elədiniz və ilk baxışdan sən hiss elədin ki, sənin adamındır, yoxsa? Hə, ilk baxışdan hiss elədim. Sadəcə, biraz Ruslan biraz öyrə çox savadlıdır da, çox belə elmi dilə danışır. Mən də çox başa düşmürəm deyənə deyirəm, loru danış, belə qısalaşdırıb, konkret nədir, söhbət nədən gedir. Sözün mənası nədir? Hə, və gördüm ki, yox, yaxşıdır. Sonra da heç mənə deməmiş, getdi anamın yanına, anamla görüşdü. Mama dedi ki, bu əli oğlandır, anam, bacım da qıraqdan şəkin çəkdi ki, sən bu oğlana ərə getməlisən. Aha, demək siz evdə hazır ediniz. Telefonla, kamerayla zaten. Bəs o evə gəlirlər. Bəs o zəkatda ola başqa. Bəs o evə gəlirlər, eləsin. Telefon zat belə, bu elçi getmirsən çəkib. Yəni ailə bəyəndi, mən belə başa düşdüm ki. Anam da bəyəndi. Bacı da bəyəndi. Bacım da bəyəndi, dedi ki, yəni tam sənə uyğun insan. Əslində, Çinarın danışan, Çinarın dedik. Bəs sən, valideynlərin var mı? Bəli, bəli, bəli. Onlar da bəyəndilər mi? Bəli, onlar əvvəl bilirdilər, artıq bilirdilər. Mən fikrim üçün demişdim onlara. Sizdə valideynlər həkimdilər, müəllimdilər, kimdilər? Atam mühəndisdir, anam da ki, o da mühəndisdir. O da mühəndisdir. Amma işləməyib. Allah can sağ olun. Yox, işləyiblər. Siz indi çalışırsınız, değil mi? Əl başlı kəsir, bəli, bəli. Bəli, bəli. Bütün günü qadınlar. Başa sağ olun, başa sağ olun. Heç nə, nə edədir? Həkim el anasıdır. Nə edədir? Yox, gözün nə edədir? Bütün günü qadınları. Tıxtı doğramaq lazımdır. Amma indi hal-hazırda... Evlənilən sonra qoyarsın. Çox ehtiyac olan bir sahə. Sözü bax, sözü bax. Bəs bu məhərəmliyi oruçluğu, bəs bu. Əsas məsələ toy nə vaxtdır, toy, inşallah. Qapımızdı deyəsən, hə? İnşallah, mənə qaldı ki. Allah xoşbəxt eləsin. Təbii ki, hər şey zarafatdır.